Prezident İlham Əliyev Azərbaycan Respublikası vətəndaşlarının 2021-ci il aprelin 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılması və müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının ehtiyata buraxılması haqqında sərəncam imzalayıb. Redaktor Nöqtəz xəbər verir ki, sərəncamla hərbi vəzifə və hərbi xidmət haqqında Azərbaycan Respublikasının qanununun 12.3-cü və 40.1-ci maddələrinə əsasən və Azərbaycan Respublikasının silahlı qüvvələrini şəxsi heyətlə komplektləşdirmək məqsədilə qərarı alınır. 1. 2003-cü ildə doğulmuş və çağırış gününə dək həmin gündə daxil olmaqla 18 yaşı tamam olmuş, habilə 1986-2002-ci illərdə doğulmuş, yaşı 35-ədək olan Azərbaycan Respublikasının silahlı qüvvələrində müddətli həqiqi hərbi xidmət keçməmiş, müddətli həqiqi hərbi xidmətə çağırışdan möhlət hüququ almayan və ya müddətli həqiqi hərbi xidmətə çağırışdan azad edilməmiş Azərbaycan Respublikası vətəndaşları 2021-ci il aprelin 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılsınlar. 2. 2020-ci il oktyabrın 30-undan hərbi vəzifə və hərbi xidmət haqqında Azərbaycan Respublikasının qanununun 38.1.1-ci maddəsində nəzərdə tutulmuş xidmət müddətini keçmiş müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları 2021-ci il aprelin 1-dən 30-una dək ehtiyata buraxılsın. 3. Azərbaycan Respublikasının Nazirlər Kabineti bu sərəncamın icrası üçün qanunvericilikdə nəzərdə tutulmuş tədbirləri görsün. Keçən ilin payızında 2-ci Qarabağ müharibəsindəki ciddi məğlubiyyətdən sonra bir vaxtlar Azərbaycanlı qonşularını yaxın buraxmayan bir çox Qarabağ ermənisi hazırda özləri qaçqın vəziyyətinə düşüblər. Redaktor Nöqtəz xəbər verir ki, 22 yanvar 2021-ci il tarixli BMT-nin sifarişi ilə aparılmış bir araşdırmaya görə qaçqın vəziyyətinə düşən erməni ailələrinin 85%-dən çoxu hazırda yaşadıkları yerlərdən köçmək istəmirlər. Qalan 15%-nə gəldikdə isə onlar ya Qarabağın böyük şəhərlərinə Xankəndi Xocavəndinə qayıtmağı ya da Ermənistanın böyük şəhərlərinə köçməyə planlaşdırırlar. Eyni zamanda erməni qaçqınlarının 60% üçün əsas qida mənbəyi ərzağın birbaşa paylanmasıdır. Onların təqribən 43%-nin övladları, eləcə də onları qəbul edən ev sahiblərinin 40%-i münaqişənin nəticələrinə görə təhsil almaq imkanlarından məhrum olub. Qaçqınlardan 73%-dən çoxu, eləcə də onları qəbul edən ev sahiblərinin 49%-i münaqişənin qida əldə etmək imkanlarını azaltdığını söyləyirlər. Qaçqın ailələrinin təxminən 14% və onları qəbul edən ev sahibi ailələrinin 11% həftədə ən azı bir dəfə ərzaq ala bilmir. Xatırladaq ki, Rusiya Federasiyası Müdafiə Nazirliyinin təqdim etdiyi rəsmi statistikaya görə 2021-ci il noyabrın 10-unda imzalanan sülh razılaşması çərçivəsində Rusiya sülh məramları tərəfindən indiyədək 50.000-dən çox erməni bölgəyə qaytarılıb. Mütəxəssislərin apardığı sorğuda iştirak edənlərin təxminən 70% azı yaxın aylarda bölgəyə qaytmağı düşünmədiklərini bildiriblər. Müdafiə Nazirliyi Azərbaycan Respublikası Silahlı Qüvvələrinin vətən müharibəsində itkin düşmüş hesab olunan 28 hərbi qulluqçusunun tapılması üzrə işləri davam etdirir. Müdafiə Nazirliyindən redaktor Nöqtəza verilən məlumata görə şəxsiyyəti müəyyən olunmayan 28 nəfərin fotoşəkilləri, adları, soyadları, hərbi rütbəsi və doğum haqqında tarixi məlumatları təqdim olunur. Qeyd edək ki, Müdafiə Nazirliyi vətən müharibəsində şəhid olmuş hərbi qulluqçulardan martın 2-sinədək dəfn edilən 2881 nəfərin fotoşəkilləri, adları, soyadları, hərbi rütbəsi və doğum tarixi haqqında məlumat açıqlayıb. Mənə qarşı qara yaxma və böhtan kampaniyasının başında Fərəc Quliyevin oğlu Mətin Quliyev dayanır. Bu məsələ təsdiqini tapıb. Mənə maraqlı gələn başqa məsələdir. Əli Kərmlinin işlətdiyi Azadlıq qəzetinin Facebook səhifəsinin Fərəc Quliyevin oğlu ilə nə əlaqəsi var? Yeni Sabah Nöqtəz xəbər verir ki, bunu deputat Etibar Əliyev deyib. Deputatın iddiasına görə ona qarşı aparılan qara PR kampaniyasında Mətin Quliyevlə yanaşı iştirak edənlər də var. Mətin Quliyevin paylaşdığı qara PR elementləri nədən ilk olaraq Azadlıq qəzetinin Facebook səhifəsi yer tapır. Qeyd edim ki, gün ərzində böhtan xarakterli bir neçə eyni məzmunda materiallar paylaşılır. Daha sonra eyni adamlar həmin paylaşımların altından ən əxlaqsız söhbət və təhqirləri yazırlar. Bəlkə Əli Kərimli ilə Fərəc Quliyev müştərək firma işlədirlər. Qeyd edək ki, bir neçə gündür deputat Etibar Əliyevin adından həbsçilərin maaşının azaldılmasına bəraət qazandıran fikirlər sosial şəbəkələrdə yayılır və o buna görə ciddi tənqid olunur. Hətta söhbət və təhqirlərə də məruz qalır. Xatırladaq ki, Fərəc Quliyev ötən çağırışında 31 saylı Suraxanı 2-ci seçki dairəsində Milli Məclisin üzvü olub. O, 2020-ci ilin fevralından keçirilən növbədən kənar seçkilərdə həmin dairədən yenidən namizədliyini irəli sürsə də bu dəfə Etibar Əliyev deputat seçilib.
Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti koronavirus pandemiyasına görə ləğv edilən reyslərin biletlərinin yenidən təxsis edilməsi şərtlərini açıqlayıb. Bu barədə Publika.az-a Azaldan bildirilib. Məlumatda deyilir ki, aviaşirkət və onun aşağı büdcəli törəməsi Buta Airways'in ləğv edilmiş reyslərinə bilet almış sərnişinlərə həmin biletləri aviadaşıcıların hazırda yerinə yetirilən xüsusi reyslərinə yenidən təxsis etməyə icazə verilir. Belə ki, azal sərnişinlərinə uçuş tarixini dəyişməklə, lakin əvvəlki hərəkət marşrutunu saxlamaqla bileti ödənişsiz yenidən rəsmiləşdirməyə təklif edir. Tariflər arasındakı fərqi ödəyərək sərnişinlər aviaşirkətin bütün hazırki istiqamətləri üzrə uçuş marşrutunu dəyişə bilərlər. Buta Airways'in ləğv edilmiş reyslərinin biletlərini alan sərnişinlər isə tariflər arasındakı fərqi ödəyərək həmçinin həmin biletləri azalın xüsusi reyslərinə yenidən rəsmiləşdirə bilərlər. Buta Airways aviaşirkətinin ləğv edilən reyslərinin biletlərini alan sərnişinlər həmin biletləri əlavə ödəniş etmədən aşağı büdcəli aviaşirkətin xüsusi reyslərinə yenidən təxsis edə bilərlər. Azal və Buta Airways sərnişinləri biletlərin dəyişdirilməsi üçün müvafiq olaraq e-mail ünvanları vasitəsilə, həmçinin müvafiq olaraq linklər ilə geri əlaqə forması vasitəsilə aviaşirkətlərin çağrı mərkəzlərinə və ya aviabiletlərin alındığı yer üzrə müraciət edə bilərlər. Hər iki aviaşirkətin sərnişinləri yalnız bir dəfə aviabileti ödənişsiz yenidən təxsis edə bilər. Aviabiletin dəyərinin qaytarılmasına alternativ olaraq voucher formasında sənəd təklif olunur. Həmin voucheri ilkin aviabiletin əldə edildiyi tarixdən 2 il ərzində istifadə etmək mümkündür. Voucher Azal və Buta Airways şirkətlərinin bütün istiqamətləri üzrə biletlərin alınması üçün etibarlıdır. Ermənistan Cənubi Qafqazda Amerika Birləşmiş Ştatları və Rusiyanın maraqlarının toqquşduğu meydana çevrilir. Yeni Sabah.az xəbər verir ki, bunu politoloq Məhəmməd Əsədullahzadə deyib. Politoloqun fikrincə bu meydanda Qərbi təmsil edən baş nazir Nikol Paşinyanla Rusiyanı təmsil edən müxalifət və baş qərargah arasında davam edən siyasi qarşıdurmanın həll edici məqamı dünən başa çatıb. Paşinyan dünən İrəvanda çox milli miting keçirməklə revanşist müxalifəti fiaksiyaya uğratdı. Bununla bir daha erməni cəmiyyətinin Koçaryan və Sarkisyanın hakimiyyət yolundakı əsas maneələrdən biri olduğunu təsdiqlədi. Qənaətimə görə Paşinyan bununla həm də hərbi çevriliş təhlükəsindən sığortalandı. Bundan sonra prosesdə Paşinyanı devirmək istəyən baş qərargah Koçaryan və Sarkisyanın geri çəkiləcəyini görə bilərək hesab edirəm ki, mövcud vəziyyət Paşinyanın xeyrinədir. Xalq onun hakimiyyətdə qalmasında maraq Əgər hərbi çevrilişə növbəti dəfə cəhd olsa, ölkədə vətəndaş qarşıdurması qaçılmaz olacaq. Buna baxmayaraq, Paşinyan hakimiyyəti əldən verməyəcək. Hazırda Ermənistanda Paşinyana alternativ yoxdur. Kreml də bunu başa düşür və tədricən geriyə doğru addım atmağa başlayacaq. Gedişatın ahənginə uyğun olaraq Paşinyanı qiyamla hədələyən qərargah rəisi Onik Qasparyan postundan uzaqlaşdırılacaq. Qasparyanın hakimiyyəti dəyişmək şansı sıfıra bərabərdir. Məhəmməd Əsədullahzadə düşünür ki, Paşinyan müxalifəti ram etdikdən sonra Koçaryan və Sarkisyanı həbsə göndərəcək. Baş qərargah rəisinin həbsi də mümkündür. Hesab edirəm ki, Paşinyan özünün və hakimiyyətinin tam təhlükəsizliyini təmin etdikdən, revanşist qüvvələri zərərsizləşdirdikdən sonra Azərbaycan və Türkiyə ilə əməkdaşlığa getməyə çalışacaq. Paşinyanın güclənməsi Rusiyanın bu ölkədəki mövqelərinin zəifləməsi deməkdir. Paşinyanın müəyyən müddətdən sonra Rusiyanın Ermənistandakı hərbi bazasından çıxarılması da gündəmə gələ bilər. Paşinyanın gələcək hədəflərində Rusiya yoxdur. Ermənistanda baş verən son proseslər Paşinyanın Rusiya qarşısındakı manevr imkanlarını genişləndirir. Hesab edirəm ki, Paşinyan Qarabağla bağlı Azərbaycanla qarşıdurmaya getməkdə maraqlı deyil. Azərbaycanda Paşinyanın hakimiyyətdə qalmasında maraqlı olmalıdır. Belə bir marağı Türkiyədə göstərə bilər. Qeyd edim ki, hazırda Paşinyanı ciddi şəkildə müdafiə və mühafizə edən Amerika Birləşmiş Ştatının İrəvandakı səfirliyidir və son proseslər oradan idarə edilir. Ermənistanın baş qərargahı isə Rusiyanın gömrükdəki hərbi bazasından təlimat alır. Post-müharibə dövrünün bir sıra təhdidlərini, xidmətin xüsusiyyətlərini, qulluq və sosial məişət şəraitinin mürəkkəbliyini nəzərə alaraq Müdafiə Nazirinin müvafiq əmrinə əsasən hərbi qulluqçularının vəzifə maaşlarına müddətli əlavələr müəyyən edilib. Yeni Sabah.az-ın xəbərinə görə bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Əmrə əsasən Azərbaycan ordusunun Ermənistanla dövlət sərhədində və Azərbaycanın Qarabağ bölgəsində Rusiya Federasiyası sülh məramlı kontingentinin yerləşdirildiyi zonaya bitişik ərazilərdə
hərbi xidmət keçən hərbi qulluqçularının vəzifə maaşlarına 100% həcmində müddətli əlavələr təyin edilib. İşğaldan azad edilmiş və hazırda infrastruktur qurulmayan ərazilərdə hərbi xidmət keçən hərbçilərin vəzifə maaşlarına isə 50% həcmində müddətli əlavələr təyin olunub. Qeyd edək ki, əmri cari ilin yanvar və fevral ayları üçün ödəniləcək pul təminatına da şamil edilir. Məlumatda qeyd olunub. Hakim Yeni Azərbaycan Partiyasından növbədən kənar qurultaya keçiriləcək. Martın 5-də keçiriləcək qurultayda bir çox köhnə Yeni Azərbaycan Partiyasından üzvlərinin, o cümlədən icra katibi Əli Əhmədovun partiya sıralarından kənarlaşdırılacağı haqda iddialar səsləndirilir. Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu konkret nöqtəz açıqlamasında bildirib ki, ölkə başçısı İlham Əliyev özü də Yeni Azərbaycan Partiyasının islahatların keçiriləcəyi bağlı fikirlər səsləndirmişdi. Doğrudan da yeni islahatlar həyata keçiriləcəksə və ölkədə yeniləşmə olacaqsa, o zaman Azərbaycan xalqının xeyrinə bəzi hadisələr baş verəcək. Düşünürəm ki, həyata keçirilən islahatların ruhuna uyğun yeni bir komanda ortaya çıxacaq. Çünki siyasi partiyanın özü də ölkədə aparılan islahatlara çox ciddi təsir edir. İllərdir eyni adamlar vəzifədədirlər. Heç bir yeni ideologiya yoxdur və ideoloji mübarizə aparılmır. Təsəvvür edin ki, Yeni Azərbaycan Partiyasından televiziyalara danışmaq üçün çağrılmağa cəmi 2-3 nəfər şəxs var, hansı ki partiyanın siyasi mövqeyini müdafiə etmək gücünə malikdirlər. Ona görə də partiyada yeni kadrların irəli çəkilməsi lazımdır. Yeni ruhlu, gənc prezidentin həyata keçirdiyi islahatların ruhuna uyğun, düşünmə qabiliyyətli olan savadlı şəxslər önə çəkilməlidir. Yeni Azərbaycan Partiyası siyasi cəhətdən o qədər güclü olmalıdır ki, ona qarşı güclü müxalifət formalaşsın.